Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. İlk bizim kanaldan yayımlanan və elə gecəsi ilə satışa çıxarılmış həyətimiz. Dəyərli izləyicilərimiz, təmir yeni yekunlaşdı və elə təmir yekunlaşan kimi çəkilişə başladı. Dəyərli izləyicilərimiz, bu qiymətə belə genişliyində, belə keyfiyyətdə, belə bir məhəllədə ev tapa bilmərsiniz. Qapısına kimi asfalt yol gələn, qoşa daş, 60-ın 40-a qarqas fundament və pəncərə başı beton kəmər fırlanılmış, ideal təmirlə seçilən həyət evimiz. Satışda belə bir ev yoxdur. Tələsin, fürsətdir, çox elitli bir ərazidə yerləşir. Baxın qonaq otağının genişliyinə, baxın təmirə, aboyu, qapısı, laminatı, spotları, hamısı bir-birini tamamlayır və gözəl bəyaz rəng qapılardan istifadə olunub, dəyərli izləyicilərimiz. İrəliyən dəqiqələndə həyətyanı sahəsini də göstərəcəm. 2-3 avtomobillik həyətyanı sahəsi var. Baxın, belə bir gözəl yataq otaqları. Nəzərinizə çatdırım ki, evimiz Abşeron rayon Masazır qəsəbəsi 70 min manatla satışa çıxarılmış həyət evidir. Əgər məbləğ çatışmamazlığı olarsa, sənədi, torpağın devində kupçası olduğu üçün çatışmayan məbləği banca da sala bilərsiniz. Yəni, ipotekaya yararlıdır. Geniş mətbəx, mebel arası döşənilib, tam qoşa daş tikilibdir. Yəni, bu evə başımızla cavab deyir. Çünki tikinti hər birisi gözümüzün önündə tikilibdir. Nəzərinizə çatdırım ki, dayanacaqla məsafəsi maksimum halda olar 200 metrə. Ətraflı məlumat üçün evimizə gəlib baxış keçirməyin üçün 070-330-90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Bir daha vurğulayıram, tam qoşa daş, yüksək keyfiyyətli bir ev axtarırsınızsa, axtardığınız ev budur. İzlədiyiniz üçün təşəkkür, 070-330-90 nömrəmizlə əlaqə saxlayın.